Qətl törətməkdə təqsirləndirilən meyxanaçı Rəşad Əmirov apellyasiya şikayəti vermək niyyətində deyil. Bu barədə reporta Rəşad Dağlının yaxınları bildiriblər. Qeyd edilib ki, Qaradağ rayon məhkəməsinin seçdiyi həbs qətimkan tədbiri qərarından apellyasiya şikayəti verilməyəcək. Hazırda Rəşadın səhhəti normaldır. İstintaq davam edir. Xatırladaq ki, qətl hadisəsi noyabrın 9-u saat 5 radələrində Qaradağ rayonu ərazisində qeydə alınıb. Belə ki, 1979-cu il təvəllüdlü İskəndər Mehdiyev çoxsaylı bıçaq xəsarətləri ilə qətlə yetirilib. Faktla bağlı Qaradağ rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Hadisə ilə bağlı Mehdiyevin tanışı 1984-cü il təvəllüdlü Əmirov istintaqa cəlb edilib. Qaradağ rayon məhkəməsinin qərarı ilə onun barəsində 4 ay müddətinə həbs qətimkan tədbiri seçilib. Hadisənin şəxsi münasibətlər zəminində baş verdiyi bildirilir.